علي فصاحة علي بلاغة علي كرامة مولا علي شجاعة علي شهامة علي رشادة مولا İlahi, qəlbimin hacətini dil deməkdə acizdir. Əgər bizim möhtac olmağımızı istəyirsənsə, bizi öz qapının diləncisi qərar ver və başqalarına möhtac etmə. Çünki sənin qapına möhtac olmaq ehtiyatsızlığın özüdür. Allah'ım, senin dergahının layaqəti tövfiq istər. Elə isə, mənə bəndəlik tövfiqini nəsib et. Özün ki, bu görünən və görünməyən aləmdə daha bilikli və hər şeydən qüvvətlisən. Odur ki, bu möhtac bəndənin ehtiyacına cavab ver. Və hidayət çırağı ilə yolumu işıqlandır.